İmam Həsən Əskərilə salamdan bir hədislə söhbətimi tamamlayım. İmam Həsən Əskərilə salamın e, bəzi insanlara məktubları var. İmam Həsən salam, məsələn Əskərilə salam bilirsiniz ki, çox insanlarla məktublar vasitəsilə əlaqə saxlayırdı. Çünki İmam Həsən əzizəlamın, İmam Həsən Əskərilə salamın dövrəni belə idi ki, onun strategiyası belə idi ki, İnsanları İmam Zaman əleyhissəlam dövrü üçün, qeybət dövrü üçün hazırlamaq lazımdı. Ona görə çox az görüş görüş olurdu İmamla. Çox az insanlar görüşə bilirdilər. O dövrdə ə, insanların diqqəti alimlərə yönəldilənləndirildi. İmam əsrə əsgar əs-səlam əmr, əmr eləyirdi ki, öz məntəqənizdə yaşayan Əhləbeyt alimlərinə müraciət eləyin, bizim hədislərimizi bilən, ilmimizi, marifimizi bilən ə o alimlərə müraciət eləyin, suallarınızı onlardan soruşun və onlara itaat edin, onlara tabe olun. Onların sözü bizim sözümüzdür. Və artıq insanları yavaş-yavaş qeybət dövrünə hazırlaşırdılar. Və ona görə çoxlu məktublar yazılıb, çoxlu müraciətlər olunub, məktublar vasitəsilə əlaqələr yaradılırdı. Mən istəyirəm o məktublardan birini ki, əxlaqi tərəfləri çoxdur, onu sizin huzurunuza çatdırım. İmam Hasan əskere salam buyurur. Buyurur ki, sizə ilahi təqvaya riayət etməyi və Allah yolunda çalışmağı tövsiyə edirəm. Va imamların bütün vəsiyyətlərinin hamısı birinci olaraq təqvalı olmağa tövsiyə olub. Və Allah yolunda çalışmaq, cihad etmək, yəni dayanmadan hər kəs öz sahəsində çalışmalıdır. Sizə təqvalı, dininizdə iman və yəqin sahibi olmağı və Allah üçün çalışmağı tövsiyə edirəm. Bu yyrsüz yəqinə çatmaq, aqlla, sübutla, dəlillə yəqinə çatmaq və Allah üçün çalışmağı, yəni ikhlasla çalışmağı tövsiyə edirəm. Fasiq və günahkar olmasından asılı olmayaraq, sizə verilən o əmanətləri sahibinə qaytarmağı tövsiyə edirəm. Yəni ola bilsin ki, sizə hansı bir fasiq, hansı bir günahkar şəxs bir əmanət verir. Siz də ona xəyanət edə bilməsiniz. Hə o fasiqdir deyə onun mal-malını tələf eləyim, xeyr, qətiyan olmaz. Günahkar da olsa onun əmanətini qorumalısan və ona qaytarmalısan. Sonra buyurur ki, uzun səcdələr etməyi isə tövsiyə edirəm. Bu uzun səcdədə böyük sirlər var. Peyğəmbər də tövsiyə edib, bütün imanlılarımız öz tərəfdarlarına tövsiyə eləyir uzun səcdədə insanın Allah'a yaxın olmasına səbəb olur və insanın iradəsini möhkəmləndirir. Sonra buyurur: Peyğəmbərlərin həyat tərzini bərpa etməyi sizə tövsiyə edirəm. Onun gözəl xüsusiyyətlərini ki, Quran buyurur, onda gözəl nümunələr var sizin üçün. Bax, həmən nümunələri həyat tərzinizə çevirin. Sizə də tövsiyə edirəm. Sura buyurur ki, içində yaşadığınız cəmiyyətin və qəbilələrinin cəmaat namazlarına qoşulun. Yəni hətta qeyri-şia usallar da, başqa mənsəbərdə olsalar da, siz gedin, onların namazlarında iştirak edin. Yəni vəhdəti qoruyun. Məsəlman cəmiyyətində vəhdəti qoruyun. Dünyadan köçənlərin dəfn mərasimlərində iştirak edin. Deməyin ki, o filan məzhəbdəndir, bu bəsməkan məzhəbdəndir elmənin cənazə namazında iştirak eləməyim. Xeyr. Gedin də iştirak eləyin. Xəstələrə baş çəkin. Və insanların haqqlarını əda edin, onların haqqlarını riayət edib onlara qaytarın. Çünki də va səbəbindir deyir, deyir. Çünki siz əgər belə davransanız, xoş rəftar etsəniz, təqvalı olsanız, iman sahibi olsanız, doğru danışan olsanız, əmanətlər olsanız, əgər bu işlərə görə değilsə ki, bu Şiədir, odur məni sevindirər. Baxın, İmamın gözləntisi nədir? Dir, bu gözəl xüsusiyyətə, xüsusiyyətlərə görə insanlar sizə desə ki, bax bu, bu Şiədir. Ona gələn mənalətardı. Dil o bizi sevindirir. O məni sevindirir. Sonra yenə davam eləyir, deyir ki: "Allahdan qorxun. Bizim utanc yerimiz olmayın." Yəni sizə baxıb biz utanmayaq. Sevincimiz və şərəfimiz olun. Sizə baxıb biz şərəf hissisi, fəxr hissisi keçirərik. İnsanların bizə qarşı sevgisini qazanın. Yəni insanlarda bizə qarşı rəğbət oyadın, sevgi oyadın. Bizə qarşı yönəlmiş pislik, çirkinlik və qəbul edilməz işləri bizdən uzaqlaşdırın. Yəni siz yaxşılıq etsəniz, o, deyib, bənim, məhəbbət oyadarsınız. Pislik etsəniz, əksinə nifrət oyadarsınız. Biz haqqımızda deyilən yaxşılıqlara layiqik. Deyil, biz ən yaxşı işlərə, ən yaxşı xüsusiyyətlərə layiqik. Siz də bizi o cür tanıtdırın. Bizim peyğəmbərin ailəsi, bizim peyğəmbərin ailəsi olaraq Allahın kitabında haqqımız vardır. Və Allah təala bizi elə pak qərar verib ki, o mərtəbəyə ucalmağı yalnız biz Əhləbeyt iddia edə bilərik bizdən başqa eyni iddianı eyni iddiyada olan hər kəs kəzzab və yalançıdır. Yəni biz bu, bu yaxşılıqlara e, layiq olduğumuz halda siz bizi pis tanıtdırmayın. Biz ən yaxşı xüsusiyyətlərə layiq və Allahın kitabında bizim haqqımız var. Bunu nəzərə alıb davran davranan insanlara Allahı çox yad edin. Ölümü daim xatırlayın, Quran oxuyun və peyğəmbərə çoxlu salavat göndərin. Peyğəmbərə salavat göndərməyin on mükafatı vardır. Sizə tövsiyə etdiyim göstərişlərə əməl edin. Sizi Allah'a tapşırıram və əlvidə deyirəm.